Xoş gördük izleyiciler, 24 dəqiqə hüquqşünas fikirleriyle tanış olacağız. Bugünkü verilişimizdə biz son günlər vətənimizin şimal hissəsində, Rusiya sərhədində soydaşlarımıza qarşı edilən vəhşiliklər, o məsələnin hüquqi tərəfləri haqqında danışacağıq. Eyni zamanda soydaşımız Mübariz Mənsimovun haqqında və məhkəmə qərarları, istintak materiallarının sonucu və məhkəmə prosesi haqqında hüquqşünas rəyini sizə təqdim edəcəyik və artıq ötən həftə ölkənin gündəmində çox önəmli məsələlərdən biri kimi qeyd olunan kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun vəzifəli şəxsləri haqqında açılan cinayət işinin detalları haqqında, onun mahiyyəti haqqında yenə də hüquqşünas rəyini sizə təqdim edəcəyik. Bugünkü verilişimizdə Milli Hüquq Evinin direktoru tanınmış hüquqşünas Nicat Gözəlov iştirak edir. Nizat Bey, hoş gördük. Hoş gördük. Nizat Bey, çok önemli meselelerdi. Yəqin ki, bizim verilişimiz 24 dəqiqə ərzində tez şəklində bu meselelere işarə edəcək. Hər halda sizin bir hüquqşünas kimi mövqeyiniz çok önemli bu meselelerle bağlı. Çünkü hüquqşünas fikirleri, siyasetçi fikirleri təqdim olunur. Jurnalistler fərqli-fərqli düşüncelerle bu meselelere bağlı yorumlar sürülürler. Bir de meseleyi sırf hüququn diliyle, hüququn prizmasından fikir ayırıb və onu dəyərləndirmək lazımdır. Rusiya sərhədində baş verənlərin hüquqi tərəfini sizdən eşitmək çox maraqlıdır. Azərbaycan-Rusiya sərhədində baş verənlər artıq neçə aylar ərzində toplanmış böyük bir problemin məntiqi nəticəsidir. Və bizim də araşdırmalarımızdan məlum oldu ki, həmin hadisə nəticə itibarilə Rusiya sərhədçilərinin və gömrük işçilərinin Azərbaycan vətəndaşlarını müəyyən sözlərlə təhqir etməsi, bəzi hallarda siz qorxaqsınız və s. bu fikirləri ifadə etmələrindən doğub. Yəni, bir var ki, səbəb, bir də var bəhanə. Yəni, bəhanə ondan irəli gəlib ki, onlar Azərbaycan vətəndaşlarına lazımsız sözlər işlədiblər ki, yəni, əslində də belə deyiblər ki, siz yiyəsizsiniz. Çox kobud formada. Bəlkə haqlıdırlar. Haqla qalanda bilirsiniz, dövlətin müəyyən strukturları var, konkret olaraq bu məsələ ilə çox ciddi məşğul olmalıydılar. Və biz bununla bağlı artıq 3 aydır ki, təbil döyürdük ki, insanlarımızı vətəninə qaytarmaq, gətirmək lazımdır. Bilirsiniz, konstitusion hüquq olaraq Azərbaycan Respublikasının vətəndaşı öz vətəninə çox rahat şəkildə geri qayıtmalıdır. Və bununla bağlı heç bir maniyələr ola bilməz. Yəni, bu qanunda birbaşa təsdiqini tapır. Azərbaycandan kənara çıxmaqda bəlkə də problemlər ola bilər, məhdudlaşma ola bilər, hansısa cinayət təqibi ilə bağlı kiminsə çıxışına qadağa qoyula bilər və s. Amma ki, dövlətinə, vətəninə qayıtmaqdan ötürü heç bir qadağa qoyula bilməz. İndiki halda da çox maraqlı bir məsələ baş verdi. Bir yandan biz vətəndaşımızı qəbul etməliydik və onları normal şəkildə haradasa yerləşdirib, onların karantin rejimini gözləyib, sonradan evlərinə göndərməliydik. Digər tərəfdən maraqlı bir məsələ əmələ gəlir ki, necə deyirlər ki, Rusiya deyir ki, biz sizi göndəririk, sizinkilər bizi qəbul etmir. Və belə də Azərbaycanın minlərlə vətəndaşı Rusiyanın sərhəddində və sərhəddə yaxın ərazilərdə, şəhərlərdə bir qapalı bir rejimdə qalırlar və hətta küləkli, yağışlı günlərdə də karton üstündə yatmağa məcbur olurlar. İndi Dağıstandan gələn son məlumatlarda da deyilir ki, sən demə hər orada qalan Azərbaycan vətəndaşına görə hər gün üçün 5000 rublda pul silirmişlər. Çox maraqlıdır. Yəni 5000 rubla da, məsələn, yaxşı yaşamaq olar da. Əgər bu orada baş verirdisə, bunu Azərbaycan özü qəbul edə bilərdi. Qubada, Qusarda, Xaçmazda bir istirahət mərkəzləri, maşallah oliqarxlarımızın bol geniş istirahət mərkəzləri var. Orada yerləşdirilə bilərdilər. Biz imkanı yox idi, tutaq ki, hər halda ola bilsin də, indi o qədər imkan yoxdur onlara baxmağa. Əhali yığışardı, pul toplayardı, ərzaq alardı. Bir şey fikirləşərdi idi, amma ən azından vətəndaşımız orada qalmazdı. Yəni, nə baş verir? Hüquq tərəfi nədir? Dünən olan məlumata görə 4 nəfər həlak olub, 175 nəfərin barəsində cinayətçi başlanıb, inzibati xəta haqqında iş başlanıb o cümlədən. 100-dən çox yaralı var, vətəndaşlarımızın Azərbaycana keçirilməsi prosesi başlayıb, yox idi, yox idi və başladı.
Mütləq insan mı ölməliydi? Hökmən ölüm lazım idi, hökmən yaralı lazım idi. İndi orada ən azından bizim bir 70-100 soydaşımıza qarşı belə deyək, cinayət işi başlanacaq, ya xuliqanlıq, ya dövlət nümayəndəsinə belə deyək ki, təzyiq göstərmək və yaxud da tələblərinə, qanun tələblərinə belə adını qoyacaqlar da. Qanun tələbini yerinə yetirməmə, zor tətbiq etmə və s. Amma növbəti məsələ də bilirsiniz də nədir? Bu, axı, insanların normal hüquq və azadlıqları, o cümlədən də konvensiyada nəzərdə tutulan, təsbit olunan hüquqları və əsas azadlıqları pozulub. İndiki halda beynəlxalq təcrübədə artıq mövcuddur ki, yerli məhkəmələrdə bu işlərə baxılmadan birbaşa Azərbaycan-Rusiya sərhəddində qanunsuzluğa və hüquqsuzluğa tuş gələn bizim vətəndaşlarımız birbaşa Avropa Məhkəməsinə müraciət etmək hüququndan malikdirlər və hüquqlarını orada qorumalıdırlar. Rusiyadan da bu işlərinə görə də çox böyük təzminat tələb edilməlidir. Mən başa düşürəm ki, bizim Xarici İşlər Nazirliyinin vaxtı yoxdur bu işlərlə bağlı hesaba tələb etməyə. Yəqin vaxtı yoxdur da, işi çoxdur. Mövzu... Üç mövzu var bugünkü verilişimizdə, ona görə bu məsələnin üzərində çox dayanmayacağım. Konkret olaraq yol xəritəsini də siz dediniz. Mənim üçün məsələnin bir də mənəvi tərəfi var, hüquqi mənəvi tərəfi var. Niyə görə bizim vətəndaşlarımız, bizim soydaşlarımız istənilən ölkədə bu cür sahibsiz buraxırlar? Niyə biz öz vətəndaşlarımıza və soydaşlarımıza, altını dizərək deyirəm ki, çünki Azərbaycan təkcə ölkə prezidenti dəfələrlə qeyd edib ki, 10 milyonlu Azərbaycan vətəndaşlarının deyil, 50 milyonlu Azərbaycan türklərinin, Azərbaycanlıların vətəni, belə deyək, fərqi yoxdur. O türk ola ya Azərbaycandan getmiş başqa etnik qrup ola. Biz hər yerdə bu problemlə üzləşirik. O cümlədən Türkiyədə yaşayan soydaşımız Mübariz Mənsimovla bağlı. Mən istəyirəm son durumu sizdən eşitim. Mənsimovun məsələsinə keçməzdən əvvəl mən bir şey deyim, mən bununla bağlı həm öz səhifəmdə, həm də Milli Qeymiş səhifəsində də bununla paylaşım etmişəm və müsahibələr də vermişəm bəzi kütləvi informasiya vasitələrində, amma təəssüflər olsun ki, bəziləri çap etmirlər bunu, ya da ümumiyyətlə göstərmirlər, ya bildirmirlər. Məsələ nədir, bilirsiniz? Elə bil ki, baş verən hadisədən bir saat sonra artıq bütün erməni sevər mətbuat, Rusiya mətbuatı, Ermənistan mətbuatı, sosial şəbəkələr, kütləvi informasiya resurslarının hamısı təhqir olunmuş azərbaycanlıların videoları və fotoları ilə dolu idi. Təhqir olunmuş, döyülmüş, qan içində sürünən, niyə elə bilirsən ki, hazırlıq gedirmiş buna. Və nədənsə biz bunu hər dəfə yenə özgə mətbuatdan məlumatlı oluruq ki, sən demə bu hadisələr artıq baş verir. Bu məsələ odur. Bax, bizim sahib çıxmamağımızın kimlərinsə əlinə nə qədər böyük bir rol oynaması çox vacibdir. Yəni, əgər bu Azərbaycan 50 milyonun vətənidirsə, deməli, 50 milyonun hər birinə də bu münasibəti göstərənin qarşısını almaq lazımdır. Bu məsələnin də həm də hüquq əxlaqı tərəfidir. Qaldı ki, Türkiyədə baş verən hadisələr və Azərbaycanlı iş adamı, Türkiyə vətəndaşı o cümlədən, Mübariz Mənsimovla bağlı aparılan cinayət işini bilirsiniz. Məsələn, sıravi vətəndaş fikirləşər ki, hədə cinayət işi başlanıb, kiminsə barəsində araşdırma gedir. Amma hüquqşünaslar bu məsələyə baxanda görürlər ki, gülünc bir və qondarma bir cinayət işi başlanıb. Gülünc ittiham irəli sürülür. Qondarma ittihamlar irəli sürülür. Yəni, artıq bundan bağlı 2017-ci ildə ona türklər ixbar deyirlər də, yəni bir məlumat olmuşdu, bunun əsasında çox güclü araşdırmalar aparılmışdı, o cümlədən də Milli İstihbaratının, digər güc strukturlarının və o cümlədən də Türkiyədə fəaliyyət göstərən başqa bir təşkilatların işlərini hamısı aparılıb, axı. Heç nə ortalığa çıxmamışdı. Və nədənsə konkret olaraq pandemiya ilə bağlı dünyada artıq təbil çalınanda və birdən-birə çox tələsik bayram qabağı Mübariz Mənsimov həbs olunur. Həbs olunanda sadəcə deyirlər ki, məlumatlar var. Hesab edirik ki, belə bir şey var. Bilirsiniz, fərziyyələr üzərində. Biz, Nicat bəy,
Hər halda Türkiyə qanunvericiliyi də Azərbaycan qanunvericilərinin fərqi var. Amma misal Azərbaycan vəkillər o Türkiyə qanunvericiliyindən bağlı nə düşünürlər? Bax, bu qanunvericilik aktları arasında və yaxud da cinayət qanunvericiliyi arasında hər hansı bir oxşar fərqli cəhətlər olmalıdır. Bax, biz siz Azərbaycanın hüquqşünasının nöqteyi nəzərindən bu prosesi necə görürsünüz? Bu maraqlıdır. İndiki halda nə baş verir? Deməli, ümumiyyətlə, beynəlxalq hüquq normalarına və beynəlxalq hüququn prinsiplərinə görə cinayət prosessual qanunvericilikləri hamısı bir-birinə oxşardır. Aha. Çox cüzi fərqlər ola bilər. Ola bilər ki, Azərbaycandakı kimi, məsələn, cinayət prosessual məcəlləsi ilə təmin oluna bilər. Ola bilər ki, Türkiyədə müxtəlif qanunlar qəbul olunur və o qanunların da toplusu elə bizim cinayət prosedur olaraq oxşar. Cinayət prosessual məcəlləsi deməkdir. İndiki halda nədir? Deməli, belə deyək ki, onun bugün Mübariz Mənsimovuna qarşı məhkəməyə göndərilən həmin o iddianamədə, bizim dildə desə ittiham aktında 4 nəfər şahidin sadəcə gördükləri və eşitdikləri barədə istintaqa verdikləridir. Məsələn, Mübariz Mənsimov şirkəti altdan-altdan talayan, şirkətin malını dağıdan, o cümlədən də şirkət əleyhinə, korporativ maraqlar əleyhinə iş görənləri işdən qovub, onlara qarşı məhkəmə icraatı başlayıb. Bugün ittiham tərəfinin 4 şahidi olardır. Yəni, kimlər ki düşməndir faktiki? Düşmən olanlara münasibətdə götürürlər, deyirlər ki, bunların dediklərinə görə. Məsələn, biri ifadə verir ki, güya onun dediyinə görə, bu kimlərləsə görüşü və görüş zamanı filan markalı bir avadanlıqdan istifadə ediblər ki, bunların görüşlərini kimsə qulaq asa bilməsin. Bizim qanunvericiliklə Türkiyənin prosessual qanunvericiliyi arasında da çox da böyük fərq olmadığını nəzərə alaraq, burada məsələnin mahiyyəti konkret olaraq nədən gedir? Əgər sübutların qiymətləndirilməsində şahid ifadələri əsas kimi götürülənlərdəndir, yəni sübut kimi qəbul edilənlərdəndirsə, müstəntiq əlbəttə ki, şahidi dindirməzdən əvvəl ona suallar verir və o sualların içərisində son bir, gözəl bir sual verir. Deyir ki, sizin bu təqsirlənilən şəxsə, bu şübhəli şəxsə münasibətiniz necədir? Qohumluğunuz, ədavətiniz varmı? Düşmənçiliyiniz varmı? Yəni, bugün artıq Mübariz Mənsimovun vəkilləri o işlə tanış olduğu ərəfədə əlbəttə ki, o sualın cavabına orada baxacaqlar. Yəni, biz bilirik ki, bu insanların konkret olaraq Mübariz Mənsimova qarşı ədavətləri var, qərəzlilər var, düşmənçilikləri var və hamımız da ehtimal edirik ki, bu adamların hamısı kənar qüvvələr tərəfindən maliyyələşdiriləndilərdir. Və yəqin ki, onlara hansısa sözlər verilib ki, siz əgər bu prosesi bizə axıra qədər kömək etsəniz, biz də mübarizin şirkətini, palmalını dağıdıb, oradan bəlkə biz sizə payda verəcəyik. Yəni, ötəliklər var. Yəqin ki, başqa cürə mümkün deyil. Bizim İsveçdə yaşayan dəyərli jurnalist dostumuz, rejissor dostumuz Rahim bəy Sadıq bəyli bu prosesinlə bağlı çoxlu verilişlər hazırlayıb. Onun bir sualı var. Mən istəyərdim o sualı sizdən soruşum. Mübariz bəyin, Mübariz Məsimovun həbsdə qalmasının, uzanmasının əsas səbəbi, bax, prosedur olaraq yəqin pozulub, yəni prosesual qanunvericilik. Bax, bu əsas səbəb niyə çox saxladılar onu həbsdə? Siz təsəvvür edin ki, biz hələ hüquqşünaslar sevinirik ki, Mübariz bəyin işini məhkəməyə 2022-ci ildə göndərmədilər. Bu da ola bilərdi yəni. Çünki Türkiyə qanunvericiliyinə görə 2 il müddətində bu istintaq aparıla bilərdi. 2 il müddətində. İndiki halda Cəmi Cümlətanı 3 aydan sonra iş məhkəməyə göndərilir. Yəni, bu yoldaşlar da bilsinlər ki, indiki halda hətta sevinmək lazımdır. Məhkəmə də sentyabr ayının 15-nə təyin olunub, yəni artıq iddianaməni hakim qəbul edib və təyin olunub sentyabrda. Artıq sentyabra bütün o vəkillər öz işlərini görəcəklər, məhkəmədə müdafiələrini quracaqlar. Yenə deyirəm, bizim üçün anormallıq elə odur ki, düşmən olan şəxslərin ifadələri ona verilən ittihamın əsasını təşkil edir. FETÖ suçlaması artıq öz əhəmiyyətini itirdi.
Ortada nə qalıb indi? Mübariz məhsul o, həbsdə saxlamaqdan ötürü hansı bəhanələr qalıb konkret olaraq? Mübariz Məhsimov, bilirsiniz ki, Türkiyə iqtisadiyyatına çox böyük xeyir verən insanlardan biridir. O, 92-ci ildən oradadır, Azərbaycanlımızdır, o, bir orada Rusiyadan gedib, Azərbaycanda da iş görüb, cəmaatımıza kömək edib, həm tələbəmizə kömək edib. Həm xəstəmizə kömək edib. Burada məsələyə iki cür yanaşma var da. Yəni, birinci yanaşma odur ki, heç bir yolu, üsul qalmamışdı və son nəfəsdə bunu yenə də FETÖ-yə bağlamaq lazım idi, bir terror qruplaşması adı ilə ləkələməkdən gedir. Aydın da sübut yoxdur. İkinci məsələ, dünyada bir dənə də uğurlu Azərbaycanlı iş adamı qalmamalıdır. Bu çox maraqlı yanaşmadır. Dünyada erməni lobbisinin verdiyi sifarişin içində bir dənə də Azərbaycanlı uğurlu iş adamının olmaması da var. Və çox gözəl formada bunu həyata keçirirlər. Azərbaycanda da, keçmiş SSR-nin respublikalarında da, o cümlədən də ilə Avropiyada da müəyyən artıq işləri görürlər. Bu həqiqətən ciddi siyasi siqnaldır. Söhbət də nədən gedir? Uğurlu biznes adamı olan vətən ölkələrin hər zaman iqtisadiyyatı da güclü olur. İnsanı da özgüvənli. İnsanı da özgüvənli olur. Və insanların da, bilirsiniz, vətəndaş cəmiyyətini formalaşdıranlar uğurlu iş adamları olur adətən. Normal praktikadadır bu. Yəni, Azərbaycandakı vətəndaş cəmiyyəti ilə dünyadakı vətəndaş cəmiyyətini biz bir balaca gərək bizdən fərqləndirək o sahədə. Şübhəsiz. Hər halda, Nicat Bey, bizim məqsədimiz bu məsələnin, yəni Mübariz Məhsulovun haqsız yerə həbsdə qalması ilə bağlı bir həyəcan təbirinə çalmaq. Burada bir məsələ var. Məsələn, mənə indi Türkiyədən göndəriblər bunları. Yazır ki, tutaq ki, güya Mübariz Məhsulov terror təşkilatının əsas idarəçilərindən olan Altın İpəklə, Suat Yıldırımla, Süleyman Vüsalla telefon əlaqələrində olublar. O cümlədən də həmin təşkilatın Rusiyadakı imamı ilə də müəyyən görüşlər keçiriblər. Və hətta məlum olur ki, tutaq ki də hansısa bir bu terror təşkilatının kurasiyası altında olan hansısa məktəblərə və yaxud da dərnəklərə bunun maliyyə yardımları olub. İndi orada 4 nəfər də deməli bu gedir, deməli gedir Alaaddin Aykaşdır, Fatih Bərbərdir, Əli Kamal Çelikdir, bir də Mehmet Ersil'in deməli götürüb buna qarşı ifadələrdən istifadə edir. Amma halbuki həm prosessual qanunvericilik, yəni indiki halda da Türkiyə qanunvericiliyində də bu şəxslərin ona qarşı ifadələri sübut kimi qəbul olunsa da belə, digər sübutlarla yanaşı qiymətləndiriləndə məlum olacaq ki, bu insanlar yalan ifadə veriblər. Sadəcə, mən yenə deyirəm, bizim hər birimiz, məsələn mən, Türkiyədə ədalətin hər şeydən öncə olduğunu görmüşəm. Türkiyə məhkəmələrinin əvvəllər bunun hamımız üçün də 100% tam bəli. İndi də mən inanıram ki, o ənənə pozulmayacaq. İndiki halda niyə görə? Hətta o bəzi bilirsiniz ki, 2000-ci illərin ortalarından sonra başlayan müəyyən məsələlər var idi. Türkiyə ədalət sistemində müəyyən dəyişikliklər var idi. Axırıncı dərbə girişimindən sonra hər şey gəldi, öz yerinə çatdı. Kimlər ki, yersiz ittihamlarla uzaqlaşdırılmışdı hərbidən, kimlər ki, yersiz ittihamlarla həbslərə getmişdi. Hamısı gəldi, yenə də Türkiyə Cümhuriyyətinin, dövlətinin yanında, çiynində dayandı. Atatürk demişkən, ədalət mülkün təməlidir. Bizim də İndiki halda Mübariz Məhsimov həm Türkiyənin, həm Azərbaycanın da çox sevilən oğludur və həqiqətən də uğurlu iş adamıdır. Əlbəttə ki, bayaq dediyim məsələ burada çox böyük rol oynayır və nəzərə alsaq ki, son dövrlərdə artıq Dağlıq Qarabağla bağlı erməni lobbisinin yeni layihələri var. Bu layihələrin içində Mübariz Məhsimov kimi Azərbaycanlı iş adamlarının maneçiliyi görünəndir. Ona görə də bu qarşısı almaqdan ötürü daha nələr də edə bilərdir. Ümitsiz deyilik və bir daha kanalımızın imkanlarından, verilişimizin bizə ayırdığı vaxtdan istifadə edərək Türkiyənin ədalətinə müraciət edirik, ədalət sisteminə İnşallah. Müraciət edirik və düşünürük ki, Mübariz Məhsimovla bağlı ədalətli qərar çıxarılacaq. Keçək üçüncü məsələyə, verilişimizin sonuna təxminən 5 dəqiqəmiz qalır.
Kütləvi informasiya vasitələrində vəzifəli şəxsləri, kütləvi informasiya vasitələrində dövlət dəstəyi fondunun vəzifəli şəxsləri, konkret isə Vüqar Səfərli və digərləri ilə bağlı cinayət işi açılıb. Mən istəyərdim, bir tezis şəklində də olsa cinayət işi haqqında bizim izləyicilərə məlumat verəsiniz. Təbii ki, bu mövzuya qayıdacaq sizlə. Deməli, burada nədir? Məsələn, kütləvi informasiya vasitələrinə dövlət dəstək fondunun vəzifəli şəxslərinin barəsində. Yəni, söhbət Vüqar Səfərli də vəzifəli şəxslərdən biridir, amma bir nəzərimizə saxlamalıyıq ki, Vüqar Səfərli öz başına deyil, onu kurası ilə şəxslər olub və birbaşa onun o sahə üzrə tabi olduğu şəxslər olub və qəbul edilən qərarları da razılaşdırdığı şəxslər olub. Ona görə də indiki halda tək həmin fondun vəzifəli şəxsləri ilə bu məsələ bitməməlidir və daha yeni simalar ora cəlb olunmalıdır və onlar da bu işlə bağlı dindirilməlidirlər. Burada nədən gedir? Hələlik 4 dənə maddədən gedir söhbət. Bu maddələrdən biri 179-cu maddədir. Bu, mənimsəmə və israf etmədir Cinayət Məcəlləsinin tələbinə görə. Və orada nəzərdə tutulur ki, mənimsəmə, o cümlədən də israf etmə, təqsirkara etibar edilmiş əmlakı özgə əmlakını talamaqdan gedir söhbət. Yəni, özgə əmlakını talama. Bu məsələ bidir. Burada nədən gedir? İndiki halda 179.4 yazılıb. 179.4-cü maddə xüsusilə külli miqdarda mənimsəmədir. Xüsusilə külli miqdarda. Xüsusilə külli miqdarda bizim cinayət qanunvericiliyinin tələbinə görə artıq 500 min manatdan yuxarı olan mənimsəmələrdə 4-cü hissə göstərilir. Növbəti maddə orada bizdə, deməli, 308-ci maddədir. 308-ci maddədə də göstərilir ki, vəzifə səlahiyyətlərindən sui-istifadə edən şəxs, yəni vəzifəli şəxsin xidməti vəzifənin icrası ilə əlaqədar özü və üçüncü şəxslər üçün qanunsuz üstünlük əldə etmək hüququ etmək məqsədi ilə öz qulluq səlahiyyətlərindən, qulluq mənafeyindən sui-istifadə etmə nəticəsində ziyan vurmuşdur. Orada növbəti məsələ 308-ci maddədə yenə də göstərilir ki, satın alma prosedurlarının, o cümlədən də belə deyək, dövlət vəsaitləri xərclənməlidir, dövlət satın almaları həyata keçirilməlidir. İndiki halda bu prosedurları keçirmədən etməyib. Qaydasında dövlət satın almaların həyata keçirilməsinin qaydaları var. Qaydalara riayət etmədən, satın almaları həyata keçirmədən kabinetində oturub, siyahı tərtib edib, öz işini görür. Nizət bəy, yeri gəlmişkən, verilişimiz də sona çatır. Bu jurnalistlərə faydalanan evlərin bu proseslə bağlılığı ola bilərmi? Yəni, bu cinayət işində öz əksini tapacaqmı? Çünki bilavasitə həmin fondun vasitəsilə faydalanır deyib. Bax, orada bir məsələ var da, mən çox dəqiq deyim sizə. Birincisi, nəzərə almaq lazımdır ki, dövlət satın almalarında 250 min manatdan yuxarı olan məbləğlər artıq külli məbləğlərə hesab olunur. 250 min manatdan artıq olan. İkinci məsələ nədir? Orada tikilib, yenə də tikilir. Tikilib və yenə tikilir. Deməli, tikilənlərin içərisində təxmini mənim yadıma gəlir ki, 250 ev idi təxminən. İndi yəqin ki, istintaq araşdırıb baxır, görür ki, o 250 evin bir qismi tələblərə riayət olunmayıb. Yəni ki, o əmlakı söhbət 179-dan gedirsə, artıq başqa məsələ var orada. O da istintaqın geçişatında, istintaq orqanı məsləhət bilsə, o işləri özləri açıqlayacaqlar. Amma yenə də deyirəm ki, hər kəs bilir ki, Azərbaycan Respublikasının kütləvi informasiya vasitələri, Azərbaycanın mediası axırıncı 15 ildə bir iğnəyə oturdulmuş mediyadır. Yəni, mən istəsəm sənə doza verəcəm, yaşayacaqsan, mən istəməsəm sənə bunu verməyəcəm, yaşamayacaqsan prinsipi iləndir. O cümlədən Azərbaycanın mətbuat həyatına, Azərbaycanın mətbuatın hər zaman sərgilədiyi o milli dəyərlərə böyük bir qəsd olunub. Yəni, bu məsələnin həm də hüquqla bağlı əxlaqı da tərəfidir. Mən də hesab edirəm ki, şükürlər olsun ki, prokurorluq bu məsələyə bu qədər ciddi yanaşıb. Sağ olun, sağla qalın.